NATO Ukraynaya hava hücumundan müdafiə silahları verəcək. Oku24.com-un xəbərinə görə bu barədə NATO-nun baş katibi Jens Stoltenberg Alyansın fövqəladə iclasından sonra keçirdiyi mətbuat konfransında bildirib. Jens Stoltenberg deyib ki, NATO ölkələri Ukraynaya praktiki dəstək veriblər və dəstək verməyə davam edirlər. Bugün də NATO-nun müttəfiqləri Ukraynaya praktiki dəstəyin verilməsi, müxtəlif hərbi müdafiə ləvazimatlarının göndərilməsi barədə razılığa gəldi. Qeyd edim ki, bunların arasında hava hücumundan müdafiə silahları da var, Stoltenberg bildirib.